Hər vaxtınız xeyir, Reklamlaş kanalının izləyiciləri. Super təmir edilmiş və təmirdən sonra yaşanılmamış əla bir mənzil təqdim edəcəm bugün sizə. Hansı ki, mənzilin olduqca ucuz qiyməti var. Belə deyək, Yeni Yasamalın qiymətinə İnşaatçılar metrosu ərazisində bir mənzil ala bilərsiniz. Təcili qaçırmayın bu mənzili, təcili satışdadır bu mənzil. Belə bir müqayisədə apara bilərik. Əhmədli Həzaslanov tərəflərinin qiymətinə Yasamal İnşaatçılar metrosu ərazisində super təmir edilmiş və yaşanılmamış bir mənzil təqdim edəcəm. 120 kvadrat ölçüdədir mənzilimiz. 21 mərtəbəli binanın 20-ci mərtəbəsində yerləşir. Qanuni və tam 3 otaqlı bir mənzildir. Yeni istifadəyə verilmiş binadadır. Binanın 3 ədəd sürətli liftləri, 4 mərtəbə yeraltı avtoparkingi var. Hər şey ideal səviyyədə olan bir binadır. Həyətində uşaq meydançası, stadionu, geniş həyətyanı sahəsi olan bir binadadır. Bir daha qeyd edirəm, mənzilin təmiri zamanı keyfiyyətli inşaat materiallarından istifadə olunub. Ümumi yerləşməni izah edeyim sizə. Giriş qapısını görməkdəsiniz. Giriş qapısına girən kimi belə bir kiçik ölçülü sanuzeli var. 2 sanuzeli var mənzildə. Biri giriş qapısının yanında. Burada belə bir açıq, qapısız şəkildə saxlanılan kvadrat ölçüdə bir qonaq otağı var. Daha sonra mənzilin burada əsas sanuzeli yerləşir. Ən küncdə yerləşən 2 otaq, 2 yataq otağıdır. Burada isə geniş ölçülü bir mətbəxi var. Bir-bir otaqları göstərəcəm sizə. Neoklassik tərs verilib mənzilə. Divar kağızları Türkiyə istehsalı divar kağızlarıdır. Koridorda, döşəmədə lazer kəsim qranitlərdən istifadə olunub. Əla teksturalı qranitlərdir. Və giriş qapısından girən kimi üzbəüz hissədə belə bir ikili böyük ölçülü, ikili qapı ilə belə bir qardirob mebeli yığılıb. Qonaq otağından başlayaq. Döşəmədə koridordan fərqli olaraq bambuk parketdən istifadə olunub. Laminat deyil, bambuk parketli döşəmə. Kvadrat ölçülü və vitraj pəncərəli bir qonaq otağı var. Qonaq otağında da tavan işıqlandırmada alçıpan fiqur gizli işıq və spotlardan istifadə olunub. Sadəcə lüstrun asılması qalıb. Qonaq otağında əşya planlaması tam olaraq nəzərə alınıb. TV internet çıxışa qədər hər şey quraşdırılmış vəziyyətdədir. Və pəncərə önünə isə böyük ölçülü 10, hətta 12 nəfərlik bir yemək masası yerləşdirə bilərsiniz. Olduqca böyük ölçülü bir qonaq otağı var. İndi isə daxil olaq mənzilin mətbəxini təqdim edim sizə. Geniş ölçülü bir mətbəxi var. Mətbəxin də döşəməsində, mebelin alt hissəsində qranitdən, qalan hissələrdə isə bambuk parketdən istifadə edilib. Tam boy bir mətbəx mebeli yığılıb. Gördüyünüz kimi üçlü hissədən ibarət modern tərzdə bir mətbəx mebeli var və mətbəx mebelinə aid qaz aspirator, moyka, bütün aksesuarlar quraşdırılmış vəziyyətdədir. Bir balkonu var mənzilin. Balkona buradan daxil ola bilirik. Kombi sisteminə qədər hər şey quraşdırılmış vəziyyətdədir. Səliqəli bir şkaf yığılıb balkonda. Burada isə mənzilin əsas sanuzeli yerləşir. Geniş ölçülü bir sanuzelidir bu. Tavanda asma tavandan, led spotlardan və əla teksturalı qranitlərdən istifadə olunub. Suşulka, böyük ölçülü bir duş kabin. Duş aksesuarlarına qədər quraşdırılıb hər şey. Belə bir böyük ölçülü moydadır və unitaz bu hissədə yerləşdirilmiş vəziyyətdədir. Buranın da döşəməsi isti döşəmədir. Videonun sonuna da izləyin. Olduqca ucuz qiymətə təklif edilir bu mənzil. Və burada mənzilin bir yataq otağı yerləşir. Digər yataq otağı isə bundan biraz kiçik ölçülü bir yataq otağıdır. Gördüyünüz kimi kifayət qədər geniş ölçülü bir yataq otağı var. Üstündə, bunun üstündə bir mərtəbə yaşayış var bu mənzilin üst hissəsində. Yəni sonuncu mərtəbə deyil. Lift birbaşa qalxır bu mərtəbəyə. Burada isə uşaq otağı yerləşir mənzilin. Burada kifayət qədər geniş ölçülü bir yataq otağıdır. Və son olaraq kiçik ölçülü sanuzelini göstərək sizə. Burada isə ikinci sanuzel yerləşir. Gördüyünüz kimi burada da aksesuarlar tam olaraq quraşdırılmış vəziyyətdədir. Tavanda yenə
asma tavandan istifadə olunub. Mənzilin məlumatlarını bir daha xatırladım sizə. Yasamal rayonu İnşaatçılar metrosu yaxınlığında, Qələbə dairəsi yaxınlığında İnşaatçılar metrosuna piyada maksimum 10 dəqiqəlik məsafədə yerləşir bina. Yeni istifadəyə verilmiş, tanınmış və keyfiyyətli binalardan biridir. 21 mərtəbəli binanın 20-ci mərtəbəsində yerləşir mənzil və bu mənzil 120 kvadrat ölçüdədir. Təmirdən sonra yaşayış olmayıb və cəmi mənzilin start olaraq qiyməti 212 min manatdır. Real alıcılara indirim nəzərdə tutulur. Mənzil haqqında məndən bu qədər. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə, hörmətlə və təmin.